9 mərtəbəli binanın 7-ci mərtəbəsində bir otaqdan 2 otağa düzəlmə, həqiqətən də mənzilin artırması çox böyük, genişdir. Qarşı tərəfini göstərəcəm sizə. Bu mənzilimizin qonaq otağı hissəsidir. Görürsüz, çox qarşısında geniş bir balkon hissəsi var. Balkon hissə də artırılıb. İki otağa çox gözəl bir şəkildə düzəldilib. Balkon yığılıb studiya, mətbəx formasında, qonaq otağı ilə bir yerdə. Keçək giriş hissədən göstərim mənzili. Mənzilimizin giriş qapısı daxil olub. Burada görürsüz, şkaf da yığılıb, tualet tamam birləşdirilib və sanitar qovşaq hamam otağını göstərim. Burada mənzil sanitar qovşaq hamam otağı. Təmiri demək olar ki, ya ortadır, yaxşıdır. Burada mənzilin yataq otağı hissəsidir. Evdə hal-hazırda yaşayış yoxdur və alan adam istəsə bu hissəni bağlaya bilər. Görürsüz, bu balkon hissəni buradan bağlayıb oranı ayrıca ayıra da bilərsiniz və zal studiya formasında mənzil saxlaya bilərsiniz. Belə, qiymət 139 min manat start qiymət deyilir. Kimə maraqlı olsa səhifədəki nömrə ilə əlaqə saxlaya bilər.